Hər kəsə salam. İlk dəfədir belə bir formatda video çəkirəm. Ümid edirəm ki, alınar. Və əslində indi danışacağım mövzudan niyə danışmaq istədim? Çünki gördüm ki, həqiqətən də bu mövzu biraz qıraqda qalır və ancaq bundan çox insan müəyyən bir nəsil də deyək də əziyyət çəkir. Ancaq buna necə oldu gəldim? Bu yaxınlarda osteopata getmişdim. Onurğasında belə deyək də problemlər var idi və onu müayinə etməyə və bir növdə müalicə etməyə. Osteopat İtalyandır. Mən özüm İtaliyada yaşayıram. İtalyandır və hardasa 60 üzəri yaşı olardı. Çünki pensiya çıxıb və pensiya çıxsa da belə şəxs belə deyək də müayinələr edir. Onun otağında bir şəkil gördüm müayinə zamanı və mənim diqqətimi çox çəkdi və onun kimin aldığını və kimin çəkdiyini maraqlandırdı məni. Və bunu soruşanda osteopat dedi ki, onu bəyənib özü alıbdı. Mənim diqqətimi çəkən o idi ki, şəkil ağ-qara idi. Ancaq ağ-qara olmasından da əlavə orada yalnız bir şəxs idi və həmin yalnız şəxs balaca bir parça, bir qaya deyək də bir daşın üzərində dayanmışdı və yuxarıdan aşağı baxırdı, əli də belində. Bu şəkildə fakt olaraq mənə ən çox diqqətimi çəkən şəklin ağ-qara olması və orada rənglərin olmaması və təkliyin olması, çünki çox tək görsənirdi, yəni şəkil tək bir şəxs idi. Biz söhbətə başladıq və söhbətə başlayandan sonra aydın oldu hansı hissdən alıbdı o şəkli, bəlkə də çəkən insan da başqa hisslər keçirdirmiş, amma bunu artıq həmin insana sual verəndə bilmək olur ki, kim hansı hissdən bunu alır və yaxud da çəkir. Mən söhbəti osteopata gətirmək istəyirəm. Belə bir iki nəsil var hazırda və bu nəsil arasında biraz uçurum var. Bir hardasa 25 yuxarı, 30 yuxarı, hansı ki öz üzərində işləyən, psixoterapiya gedən, psixoloji konsultasiyalar alan və yaxud da internetdə çox psixoloji travmalarla maraqlanan, öz fərqindəlik yaşayan gənclər və təbii olaraq da əgər uşağın ümumiyyətlə inkişaf edib yetişkin olması üçün müəyyən bir separasiya keçir. Fiziki separasiya, yəni qucaqdan düşür, sonra emosional separasiya, emosiyaların anasından ayırd edir, ifadə edə bilir. Ondan sonra maddi separasiya var, dəyərlərin separasiyası var və bunlar bitəndən sonra artıq tam yetişkin bir insana çevrilir və yetişkin insanla artıq münasibət də tamam fərqli olur. Artıq orada münasibətin səviyyəsi, keyfiyyəti də dəyişir. Ancaq bir çox insan, böyük qism insan emosional separasiya mərhələsində keçmədiyinə görə, bunun fərqli səbəblərdən bunu edə bilmədiyinə görə, hər dəfə yaş krizi gələndə və yaxud da hər hansı bir yenidən travmatik təcrübə yaşananda yenidən o şeyə qayıdılır. Və ümumiyyətlə özündən üzləşməyə başlayanda həmin hisslər baş qaldırır, səninlə yaşananlar, başına gələnlər və bu da çox normal prosesdir. Mən rusların bir sözü var, heyranlıq duyuram o insanlara ki, восхищаюсь, ruslar deyir də ona, heyranlıq duyuram ki, o insanlar ki, öz üzərlərində işləyirlər və psixika nə cürsə çalışır ki, yenidən separasiya oluna bilsin. Ancaq burada bir məqam var. Bu məsələ baş qaldıranda çox vaxt həmən yetişkin uşaqlar, belə yetişkin yaş deyək də, psixoloji demək, yetişkin yaşda olan uşaqlar valideynlərinə qarşı aqressiv davrana bilərlər, günahlandıra bilərlər, sən o vaxtı belə elədin, sevgi vermədin, şiddət göstərdin, atamla bunu eləmədin və həmən o yaş kateqoriyasındakı insanlar ki var ki, hardasa 55 üzəri, 60 üzəri, böyük bir qism, o insanlar öz hissləri ilə yalnız qalırlar. Bir növ aqressiya qalxır və o insanlar bir növ günahlandırılmış kimi hiss edirlər və burada diqqətimi çəkən o idi ki, həmən şəxs də, həmən osteopat da həmən mərhələdə idi. Bir növ özünü yalnız hiss edirdi. Yalnızlıq da ondan irəli gəlir ki, çox vaxt valideyn, mən istərdim burada biraz həmən uşaqlara ayrı cür dəstək olmaq, ona artıq dedim, ancaq valideynlərə də başqa cür dəstək olmaq istərdim. Yalnızlıqlarında valideyn olmaq ümumiyyətlə asan bir şey deyil.
Nə qədər də hamı desə ki, düzgünmü budur, sevgi vermək falan filan, yenə də ən düzgün insan belə səhv edə bilir. Yəni o elə bir şeydir ki, onu valideyn olandan sonra sən başa düşürsən və valideyn olmağın da heç bir məktəbi olmur ki, gedib oxuyasan ki, necə valideyn olmaq olar. Ona görə də çox normaldır insanın bilməməsi və yaxud da hansısa səhv buraxması, hətta heç bir valideyn öz uşağının pisliyini istəmir. Mən psixoloji pozuntusu olan insanları hesab eləmirəm təbii ki, anasını, atasını uşağın gözünün qabağında öldürən insanlar, çünki onlar artıq psixoloji sağlam insan deyirlər ona görə. Və bunu şəxsi qəbul etdiklərinə görə çox vaxt bu hissi yaşayırlar şəxsən. Yəni bu inkişafı, uşağın emosional separasiya olmağa çalışmağının, həmin hisslərlə üzləşməyini bir növ çox vaxt şəxsi qəbul edirlər. Onlar özünü günahlandırmağa çox vaxt düşə bilərlər və burada yalnız qala bilərlər. İnsanın səhv etməsi bu problem deyil. Problem odur ki, insan onu qəbullamamağa çalışır və yaxud da ondan nə cürsə azad olmağa çalışır. Mən təklif elərdim ki, burada əgər belə bir hal baş veribsə, əgər bilməməzdən nəsə olunubsa ki, çox vaxt bu belə olur. Çünki illər əvvəl psixologiya bu qədər inkişaf eləməmişdi. İllər əvvəl bu qədər məlumatlandırma yox idi, insanların fərqindəliyi bu qədər deyildi və təbii ki, insanlar gördüklərini təkrarlayırdılar. İndi isə bu hadisəyə rastlaşanda bunu etiraf etmək olar ki, bunlar baş verib, mən istəmədən baş verib, mən çox təəssüf edirəm. Bəzən bir şeyi etiraf etmək hər iki tərəfi də şəfalandırır. Yəni mübahisə də qalxır orada, kimisə nəyisə sübut etmək istəyi də qalxır. Etiraf edəndə ki, bəli, mən nədəsə səhv edə bilərəm, yəni səhv eləmişəm, üzr istəyirəm. Yəni bilməmişəm və yaxud da hər hansı bir səbəbdən mən çox təəssüf edirəm. Bəzən bu söz həm qarşı tərəfə çox şəfalandırıcı ola bilir, həm də insanın özünə şəfalandırıcı ola bilir. Çünki o insan nəyisə inkar edəndə, daxildə, dərində biləndə ki, mən bunu etmişəm, onunla yaşamaq biraz çətin olur. Ancaq onu etiraf edəndə və onunla üzləşəndə çox vaxt bu hər iki tərəfə də şəfalandırıcı effekt daşıyır. Üçüncü, onu demək istərdim ki, dəstək üçün hər kəs səhv edə bilər. Yəni bu demək deyil ki, siz pis insansınız, pis valideynsiniz, pis anasınız, pis atasınız. Yox, bu sadəcə çox normal prosesdir, emosional separasiyanın olması və bu anda narahatçılıqlar, narazılıqlar üzə belə deyək də çıxması, üzləşməsi ki, insan ideal olmayan valideynlə də üzləşsin. Çünki valideyn ideal deyil. Valideyn ancaq yaxşı insan deyil. Onun həm də səhvləri var, onun da həm də kölgə tərəfləri var və bunun hər ikisini qəbul edə bilmək üçün bunlar legallaşmalıdır və üstəgəl də insanın özünün inkişaf edə bilməsi üçün bəzən negativ hesab elədiyi hisslər də legallaşmalıdır. Əgər o legallaşma olmasa, yəni insan əgər aqressiyası varsa, incikliyi varsa, bunu bastırsa, yox, bu mənim valideynimdir, yox, ona ancaq rəğbət, bu insanın içindən heç yana getmir. Əksinə paradoksal görsənsə də, nə vaxt ki insan o hisslərlə üzləşir, onu yaşayır, ondan sonra insanın daxilində sevgi də baş qaldırmağa başlayır. Çünki artıq başa düşürsən ki, bəli, insan bunu edib, səhv də edə bilər və yaxud da bu cür də edə bilər və eyni zamanda da bu insan yaxşı da ola bilər. Yəni hər iki obraz psixikada inteqrasiya olunur və daha yetişkin səviyyəyə çatır, belə deyək də, ünsiyyət. Ona görə də burada istərdim dəstək olmaq həm də o yaş kateqoriyasında olan valideynlərə ki, burada nə etmək olar, bayaq dediyim şeyləri və üstəgəl də zamana buraxmaq. Çünki necə ki uşaq vaxtından zaman lazım olur uşağın fiziki olaraq separasiyasına, emosional separasiyasına. Mən özüm də indi valideynəm, indi bunu müşahidə edirəm, necə bu mərhələli şəkildə baş verir. Və çox güman ki, mən də səhvlər eləyirəm. Çünki səhvsiz insan yoxdur. Nə qədər də düz bilsən belə də yenə də insan bilərəkdən və yaxud da bilməyərəkdən səhvlər edə bilər. Sadəcə bunu zamana buraxmaq ki, insan öz prosesini keçsin. Çünki
o uşağın prosesidir, o sizin uşağınızın prosesidir. Onu keçməlidir ki, o yetişkin mərhələyə gəlib çıxa bilsin. Əgər zaman versəz, üstünüzə alınıb inkar etməsəz, əgər belə deyək də özünüzü pis bir insan kimi hiss edib daha dərinlərə getməsəz, zaman versəz, zamanla yenidən o emosional separasiya baş verəndən sonra yetişkin olaraq da sizə artıq başqa bir hisslə gəlir. Artıq məcburiyyət hissindən yox da, etməliyəm hissindən yox da, mən istəyirəm hissindən, mən sevirəm hissindən sizə nəsə etməyi, sizinlə ünsiyyət hissi yaranır. Bu qədər mən istərdim siz bölüşəsiz, siz hansı nəsildəsiz hazırda emosional separasiyanı yaşayan, yaş krizisi keçirdən və həmən hissləri yaşayan valideynlərə qarşı, yoxsa həmən nəsildən ki, hansı ki birdən-birə uşağınız yenidən sizə gəlir və deyir ki, siz sən falan vaxtda falan şeyi mənə düz eləməmisən və yaxud da sevgi göstərməmisən və sizi nə cürsə günahlandırır. Fikirlərinizi şərhdə yazsaz sevinərəm. Bu qədər. Hələlik.